Salam hörmətli izləyicilərimiz, Yeni Romanında Şuşa şəhərciyinə yaxın Boru zavodunun yaxınlığında yerləşən şəxsi özünə tikilmiş 3 otaqlı həyət evi sizə təqdim edirəm. Geniş həyəti var. 2 sot yarım torpaq sahəsinin içindədir. Bura qarajdır. Bu yanda güllər əkilib, ağaclar əkilib. Ev qoşa daşla tikilmiş evdir. Üstdə, evin üstündə kəməri var. Beton kəməri var. Daxil olaq evə. Girəcəkdə koridor. Qabaqda mətbəx yerləşir. Tam hazır şəraitli evdir. Aboyludur. Bura sanitar qovşağıdır. Bura qonaq otağıdır. İstilik sistemi kombidir. Bura yataq otağıdır. Qonaq otağından qapı açılır. Burada növbəti yataq otağıdır. Sənəd torpağın çıxarışıdır. Su, qaz, işıq, internet, kanalizasiya var. Yolu asfaltdır. Dayanacağa yaxın məsafədədir. Ətraflı məlumat üçün 055 525 66 56 nömrə ilə əlaqə saxlaya bilərsiniz.